Salamlar, vaxtınız xeyir. Hökumətin alternativ enerji mənbələri ilə bağlı hansı planlar var? Bugün Azadlıq Əlayevdə bərpa olunan enerji mənbələrinin necə istismar olunmasından danışacağıq, günün başqa xəbərlərində çatdıracağıq, bizimlə qalın. Mehriban Əliyevaya şikayəti çatdırmaq üçün növbə izdihamı. Gecəni küçələ keçirənlər var. Venezuelada hazırki prezidentin istefasını istəyənlərlə yanaşı dəstəklənənlər də nümayişə çıxıb. Məktəbli çantasının ağırlığı hansı fəsadlara səbəb ola bilər? İndi isə ətraflı. Neft zəngini Azərbaycanda bərpa olunan enerji mənbələrindən istifadə ilə bağlı durum necədir? 2016-cı ildə qəbul olunmuş kommunal xidmətlərin inkişafına dair strateji yol xəritəsində deyilir ki, hökumətin hədəfi qarşıdakı 10 ildə bərpa olunan enerjinin həcmini artırmaqdır. İqtisadi təhlilçi Toğrul Maşallı deyir ki, dövlət bu sahəni inkişaf etdirmək istəyirsə, gərək özü bazardan çəkilsin. Sahədə problem də ondadır ki, çox qeyri-effektiv və misal üçün dövlət şirkəti var, Azad Alternativ Enerjində məşğul olan. Onun satış ardısı 300 mindir, illik ardısı 2-3 milyon manat dövlət ona ayırır ki, onun saxlanmasına. Burada yəni problem bizdə birbaşa olaraq dövlətin yalnız maliyyələşdirilməsidir. Elə bir ki, şirkətləri elə bir yerdə saxlayır, dövlət qurumu ilə şirkətləri. Amma fikrimcə bu belə olmamalıdır, fikrimcə bu sahə subsidiyalar və s. arılmalıdır. Bizdə o yoxdur, təəssüflər olsun. Hazırda bərpa olunan enerji sahəsini əsasən Energetika Nazirliyi idarə edir. Amma suallarımıza cavab üçün bu nazirlikdə kimsəni tapa bilmədik, zənglərimizə cavab verən olmadı. Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban isə deyir ki, Azərbaycanın tükənən enerji mənbələri ilə bağlı təcrübəsi var xarici investorları ölkəyə dəvət eləmək. İlham Şaban deyir ki, eyni təcrübəni bərpa olunan enerji mənbələrinə də tətbiq eləmək lazımdır. Yəni, ənənəvi enerji hansı inkişaf yolunu keçibsə, alternativ enerji də həmən inkişaf yolunu keçməlidir burada. Əgər belə olarsa, mən hesab edirəm ki, indiyənəcən əgər biz alternativ enerji mənbələrindən bir 100 milyon kilovat saat civarında, yəni bura gedir həm külək enerjisi, həm günəş enerjisi, həm də kiçik su elektrik stansiyalarından alınan elektrik enerjisi bu həcmləri 10 dəfəyə qədər artırmaq olar. Energetika Nazirliyinin saytındakı məlumatda deyilir ki, keçən ilin dekabrında Energetika Nazirinin müavini Samir Vəliyev bildirib ki, bu sahənin inkişafı üçün özəl sektorun inkişafı təmin oluna bilər. Birazdan bu mövzuya yenidən qayıdacağıq. Hələlik günün başqa xəbərlərinə keçirik. Bakıda kimi mənzil, kimi sosial problemlər, kimi sağlamlıq arzusu ilə birinci xanım Mehriban Əliyevaya üz tutub, görüşüb şəxsən dərdlərini birbaşa ona çatdırmaq istəyirdilər. Bəs vətəndaşların bu istəyi nə qədər əl çatımlıdır? Qadan qalın, ürəyim xəstədir, ay cavan oğlan. Ay, sən özlərin ürəyim xəstədir, ürəyim yatacaq, burada bir dənə qadda bir qurban olun. Bakıda Heydər Əliyev adına idman konsert kompleksinin önündə izdiham yaşanıb. Mayniksində ölkənin müxtəlif bölgələrindən bura gələnlər, birinci vitse-prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva ilə görüşmək istəyənlərdir. Gəliblər ki, problemlərini elə birbaşa birinci xanıma çatdırıb, dərdlərinə əlaç istəsinlər. Amma nə Qarabağ əlini hesab edirlər, nə şəhid ailəsi gözə görkür, nə qəbul da, bu da rayondan gəlmişəm, Gəncədən bura mən yol gəlmişəm, gəlib indi çatmışam, indi də polislərə yalvarım burada. Polis mənə bir tələtmə vurdu ki orada, əlimdən də telefonu aldı, mən haqqımı tələb eləyirəm, xayiş eləyirəm, çıxsın, bizim yanımıza çıxmasın, oradan çıxsın desin ki, dərdiniz nədir, nə sizə kömək eləyə bilərəm. Kim çıxsın deyilsin bilərəm. Xanım? Xanımımız çıxsın ora, prezidentimizin biri, kim olur olsun biz dərdimizi deyil, çıxsın ora, bu boyda millətlə iki dənə polis düşüb üstümüzə. Toplaşan vətəndaşlar bildirir ki, qəbul həftədə 2 dəfədir, bazar ertəsi və cümə axşamları günün birinci yarısı. Lakin qapı önündə növbə tutmaq üçün səhər o başdan, hətta bir gün əvvəldən gəlib ərazidə gözləyənlər olur. Adam var burada 3-dən, axşam 3-dən burada. Mən saat 7-də gəldim. Gəlir görürük burada 100 nəfər hazır. Amma biz də başa düşmək lazımdır, qurbanım sizə. Ay canlar. Amma biz də insanıq, biz də vətəndaşıq. Səhərdə saat 5-də burada. Yamışam, körpə uşaq, ac yalavac qalmışam.
Rəsmilər prezidentin xanımı və birinci vitse-prezident olan Mehriban Əliyevanın ölkədə sosial sahəyə cavabdeh olduğunu deyirlər. Tez-tez rəsmi mediada onun vətəndaşları müalicəsinə yardım etməsi, yaxud mənzil şəraitini yaxşılaşdırması barədə xəbərlər yayılır. Şikayətə gələnlərdən biri isə hətta bura yalnız Mehriban Əliyevaya göstərdiyi köməyə görə təşəkkür üçün gəldiyini deyir. Yəni ki, mənim nəvəmi əməliyyat edib ürək xəstəsi olur. Mən gəlmişəm ki, təşəkkür edeyim o xanıma. Təşəkkürə gəlmişsiniz. Bəli, minnətdarlığımı bildirim. Gözümüzə... Təşəkkür eləməyə də qoymurlar. Yaxınlaşmam, nömrə alamadım mən. Aha. İndi mecburam gələ qeydim, aşağı da oluram özəm. Bu ərazidə hər hansı rəsmi şəxs tapıb ondan belə durumun səbəbini öyrənmək mümkün olmadı. Mülki geyimli bəzi şəxslər isə jurnalistlərin çəkilişlərinə imkan vermirlər. Ərazidə Mehriban Əliyeva ilə görüş üçün qeydiyyata dair hər hansı işarə gözə dəymir. Onunla görüşün mümkünlüyünü rəsmi saytlarda da axtardıq. Nə Mehriban Əliyeva AS saytında, nə də Heydər Əliyev fondunun internet səhifəsində birinci xanımla görüş günləri və saatları qeyd olunmayıb. Bu saytlarda yalnız onlayn məktub yazma bölməsi aktivdir. Prezident rəsmi internet səhifəsində də birinci vitse-prezidentə ayrılan hissədə onun qəbul günləri ilə bağlı heç bir məlumat tapılmadı. Bir neçə aydır ki, ölkədə prezident əleyhinə başlayan etirazlar hələ də davam edir. Söhbət Venezuela-dan gedir. Ölkənin müxalifi kəsimi hələ də küçələrdə olsa da, hazır ki, prezidenti dəstəkləyənlər də var. Onlar da prezidentliyini qorumağa çalışan Maduro'ya dəstək üçün küçələrə çıxıblar. Venezuela-da baş verənləri izləyək. Azadlıq Live davam edir. Azərbaycanda bərpa olunan enerji mənbələri necə istismar olunur? Bu mövzumuzə qayıdırıq. Energetika Nazirliyinin internet saytında yazılıb ki, Azərbaycan bərpa olunan enerji mənbələrindən istifadəni təşviq eləyir. Belə ki, investisiya təşviqi sənədi almış sahibkarlar texnikanı, avadanlıqları, vergi gömrük güzəşləri ilə alır. Bu şirkətlər həmçinin əmlak vergisini və torpaq vergisini ödəməkdən azaddır. Nazirliyin məlumatında deyilir. 2018-ci ildə Respublika üzrə istehsal edilmiş elektrik enerjisi 25,2 milyard kilovat saat olub. Onun da 2,4 milyard kilovat saati bərpa olunan enerji mənbələrindən payına düşür. İl ərzində külək elektrik stansiyalarında 85,7 milyon kilovat saat, günəş elektrik stansiyalarında 39,3 milyon kilovat saat, bərk məişət tullantılarının yandırılması zavodunda isə 162,3 milyon kilovat saat elektrik enerjisi istehsal olunub. Bərpa olunan enerji mənbələrindən istehsal olunmuş elektrik enerjisi. Bakı sakinləri də müzakirələrdə iştirak edir. Onlardan soruşmuşuq ki, Azərbaycanda hansı alternativ enerji mənbələrindən daha çox istifadə olunsun. Bilmirəm, valla neftdən başqa nəyimiz var ki bizim? Qaz var, o da neftə aiddir, yəqin ki. Başqa bilmirəm. Bölünçinə var, pambığımız var. Ümumiyyətlə, Azərbaycanda hər şey var. Amma inkişaf elətdirməyə indi enerji bilmirəm, deyə bilmirəm. Külək enerjisini, sonra günəş enerjisini, bunları inkişaf elətdirməyələr. Tikirlər də, o tərəflər də var da. Qaradağ tərəfdə var da, görmüş amma. Başqa nədən istifadə edəcəyiz? Ancaq günəş. Bir də ki, qaz. Külək belə bir gün olar, bir gün olmaz da. Ancaq günəş belədir ki, olar. Çox xəris var. Neft var, bəsdə hər şey. Bizim ölkədə çox şeylər var əslində, amma çox şey istifadə olunmur. Yəni, neftdir, qazdır, işıqdır, başqa ölkələrə gedir, məsələn, amma bizim ölkələr o qədər də istifadə olunmur. O İlham Əliyevdən soruşunu daha yaxşı bilər. İlham Əliyevlər. Bunlar da Bakı sakinlərinin dedikləri idi. 1994-cü ildə beynəlxalq şirkətlərlə bağlanmış müqavilədən sonra Azərbaycanın neft-qaz yataqlarının geniş istismarı başlanıb. Hazırda bu sahə dövlətin ən əsas gəlir sahəsinə çevrilib. Beynəlxalq və yerli tənqidçilər Azərbaycan hökumətinə inkişaf üçün təkcə enerji sahəsində deyil, iqtisadiyyatın əksər sahələrində dövlətin iştirakını azaltmağa tövsiyə edir. İndi isə az əvvəl elan etdiyimiz xəbərə qayıdırıq Venezuela-da baş verənlərə. Bu ölkədə hökumətə qarşı çıxanlarla yanaşı, hökuməti dəstəkləyənlər də etiraz aksiyalarına çıxıb. İzləyək.
Çərşənbə günü mayın 1-də Venezuelanın paytaxtı Karakasdı və bir neçə başqa şəhərlərdə hakimiyyətini qorumağa çalışan prezident Maduroya qarşı etirazlar davam edib. Etirazçılar keçmiş solçu lider Hugo Chavez-i və onun sələfi Nicolas Maduro-nu ölkəni yoxsulluq həddinə çatdırmaqda ittiham edirlər. Mənim 30 yaşım var və onun 20 ilini mən bu rejim altında yaşamışam. O vaxtdan Venezuelada yaşam səviyyəsi aşağı düşür. Cəmaat arasında etirazlar günbəgün artır. Bununla belə hərbçilər hələ də Maduroya sadiq qaldıqlarını bildiriblər və bu ona hakimiyyətdə qalmağa daha bir şans verib. Maduro-nu sadə Venezuelalılar arasında da dəstəkləyən az deyil. Dünən baş verənlər ifrat sağçıların tam məğlubiyyəti idi. Biz Venezuela prezidenti Nicolas Maduro-nu müdafiə etmək üçün buradayıq. Rusiya, Çin, Kuba və bir sıra başqa dövlətlər mövcud vəziyyətdə Maduro-nu dəstəkləyirlər. ABŞ nümayəndələri bildiriblər ki, Kuba Maduro-nun təhlükəsizliyini qorumaq üçün Venezuelaya öz hərbçilərini göndərib. Tramp administrasiyası xəbərdarlıq edib ki, Venezueladakı istənilən zorakılığa sərt reaksiya verəcək. Dövlət katibi Mike Pompeo çərşənbə günü bəyan edib ki, ABŞ-ın Venezuelaya hərbi müdaxiləsi mümkündür. Incredibly consistent. Prezident aydın şəkildə bildirib, əgər lazım olsa hərbi müdaxilə baş tutacaq və Amerika bunu eləyəcək. Biz zorakılıqdan qaçmaq üçün əlimizdən gələni eləməyə çalışırıq. Bütün maraqlı tərəflərə müraciət etmişik ki, mövcud vəziyyəti gərginləşdirməsinlər. Biz hakimiyyətin dinc yolundan dəyişməsi, Maduro-nun getməsi və yeni seçkilərin keçirilməsinin tərəfdarıyıq. Çərşənbə axşamı Maduro televiziya ilə xalqa müraciətində bildirmişdi ki, müxalifət məğlub olub. Mike Pompeo isə deyir ki, Maduro Karakası tərk edib Kubaya getməyə hazır idi. Lakin Rusiya onu bu fikrindən çəkindirə bilib. ABŞ kongresmeni Donna Shalala Amerikanın Səsi Radiosuna müsahibəsində deyib ki, ABŞ Venezuelaya xaricdən müdaxiləyə yol verməyəcək. Biz hakimiyyətin dinc yolla dəyişməsini istəyirik və Venezuela siyasətinə qarışmaq istəyən Kubalılar, Ruslar, İranlılar və digərlərini sıxışdırırıq. Biz qanuni lider Juan Guaido ilə birlikdə bunu eləməyə davam edəcəyik. Biz bu böhranın sülh yolu ilə bitməsinə, eləcə də seçkilərin keçirilməsinə nail olacağıq. Shalala bildirib ki, respublikaçılar və demokratlar Venezuelada hakimiyyətin dinc yolla dəyişməsində həmrəydilər. Sonda bir də Bakı küçələrinə məktəbli çantaları ilə dolaşan valideynlərdən danışacaq. Deyirlər ki, çanta ağır olduğundan özləri daşımalı olurlar. Bəs məktəbli çantasının ağır olmasının fəsadları nədir? Bakıda məktəblərin çoxunun çantasını özləri yox, ya valideynləri, ya da onları məktəbə aparıb gətirənlər daşıyır. Kazım Nabiyev də belə valideynlərdən biridir. 4-cü və 2-ci sinifdə oxuyan uşaqlarının çantasını hər gün evdən məktəbə, məktəbdən də evə özü daşıyır. Deyir, səbəbi çantaların ağır olmasıdır. Uşaq götürüləsi çəkidə deyil axı, bu çox ağırdır. Mənim özümə belə ağır gəlir. Bunlar hələ o ki, gəlmişdi, qalmışdı, uşaq götürsün onu. 4-cü sinifdə oxuyan məktəbli İsmail çantasına qoyduqlarını sayır. Bu gün mən rus dilini qoydum, Azərbaycan dili yarpaq dersin, Azərbaycan dili işləftərin, riyaziyyat işləftərin, bir də riyaziyyat kitabı. Mütəxəssislər deyir ki, azyaşlı uşaqlar çantanın ağırlığı altında əyilməməlidir. Həkim travmatoloq Amin Bədəlov deyir ki, Çin çantalarının ağırlığı uşağın çəkisinin 15-20%-ni keçməməlidir. Keçsə, uşaqlarda onurğa əyriliyinə, qamət pozuntularına təkan verə bilər. Ona görə də ortalama hesablasaq, bu 2 kilo, yarı 3 kiloqram ola bilər götürək. Məsələ ilə bağlı Təhsil Nazirliyi də ara sıra çıxışlar edir. Nazirliyin çantalarla bağlı sosial şəbəkələrdə yaydığı məlumatda deyilir ki, valideynlər uşaqlarına uyğun çantalar almalı, təkcə çantanın özünün çəkisi həddindən artıq ağır olmamalıdır. Məktəbli oğlunun çantasına gücü çatmayan Könül Əliyevasa çantanı kiçik oğlunun arabasında daşır. Görürəm ki, belə əyilir, uşaq əyilir, onun görə mən çıxardıram, özümə ləhbarıram hətta sinifinə kimi. Vallahi mənim özümə elə ağırdır elə. Təhsil naziri Ceyhun Babayev deyib ki, dərsliklərin çəkisi uşaqlar üçün nəzərdə tutulan normadan artıq deyil. Valideynlərin çantaya əlavə qoyduqlarını isə şərh eləmək çətindir. Valideynlər də deyir ki, çantaya su və yemək də qoyurlar. Ancaq əsas ağırlığı dərsliklərin çoxluğu yaradır. İkisinki də elə, o da test daşıyır, rəbli bir dəftərləri. Kitab, hamısı ağırdır. Biraz da yeməyini, suyunu qoyanda laf ağır olur. Bəzi mütəxəssislər çıxış yollarından biri kimi şagirdlərin təkərli çantalardan istifadə etmələrini tövsiyə edir. Bugünlük bu qədər. Sağ olun, azadlıqda qalın.